Davut sərgidir yatmayı bu ev. Fikir de fikirlidir. Hemen yatmışım axı. Mən fikirləşməmişim de. Elə danışsan ki, pişmiş doğun gülməyə gəlir. Demir suya baxın, necə işi saldı hepsiyi. Zəhra xala, mən qorxuram ki, Davut nəsə eləyər ev. Biz nə eləyə bilərik? Elə mən də Davuda göl qalmışam da. Yoxsa zəng eləyərim xalxı deyərim ki, qız istəmir. Biz başımıza çarə qılın. Deyərim Davuda, düşər qırxın. Hələ arzuyu nə eləyər, Allah bilir. Hardan çıxdı bu habir söhbəti? Oturmuşduq da rahat. At görüb qızı bəyənib də. Mən nə bilim? Elə danışırsan ki. Aa. Ona nə var ki, Habilə? Bəyənəni çoxdur. Bu qız külbaş özünə günahlasın da. Oturub kimi gözləyir bilmirəm. İstəmir də. 100% arzu xoşuna gəlməyib. Ona görə bir eləyir. Elə hamımız bu evdə hikkəsiz də. Biliriz mənim sözümü saymırsınız. Qara gün. Başı daşdan daşı deyəndə, oturanda dizinə döyəndə mən ona deyəcəyəm arzuya dayan. Onda gec olacaq. Zəhra xala, ən yaxşısı siz gedin yenə arzunun danışın. Üstə nə vaxta qədər qalacaq orada? Mən arzunu tanıyıram da, o çox adam olan yerdə qala bilməz. Ağaz hara gedir? Davud bütün gün evdədir. Bu dəfə kimi bəhanə eləyim gedim. Keçən dəfə Simuzəri bəhanə elədim getdim. İndi hara gedim mən? Bir yolunu taparaq da bir bəhanə ilə gedin siz, danışın Arzuna. Yoxsa Davud öyrənib getsə, Arzunu orada biabır eləyəcək, mən deyim sizə. Köpək qızı, söz başa düşmür axı. Hikət də, getdim danışdım da. Deyir, ged onlara de ki, yox, istəmirəm. Davudun başının üstünə iş görə bilmirəm axı mən. Aa, gedim deyim, sonra Davud biləndən sonra nə olacaq, hə? Birin bilirsən, birin bilmirsən. Onda Arzu yalan deyil. Yox, qulaqsın. Deyin ki, biz bu Habir gili elçi gəlmirlər. Bizim elədiyimiz hərəkətdən incidirlər, başqasına elçi gedirlər. Qoy qayıtsın, sonra yolunu qoyarıq da qalanını. Arzunu tanımırsan, Arzu cəmatı kələk gəlir. Mənə bir sənə deyici, deyici yanımda zəng elə. Zəng elə, yox deyinə, eşidim. Ay, sağ ol, onda nə eləyəcəm? Ağlıma başqa işinə gəlmir. Ya da ağlıma başqa bir şey gəlmir, onda danışma da. Mənim qanım qara vaxtında da. Davuda deyin. Davuda deyin Arzunun yerini bir yerdə gedin ama. Sizin yanınızda Davud Arzunu vurub eləməzsə uzaq qışqıracaq. Həri, həri, düz deyirsən. Davudu tanımırsan bəyəm. Az adam tanıyır o, adam bilir o, adama hörmət eləyir o. Mənim yanımda vurub ağzın qan qaysan eləyəcək də. Bilmirsən onu. Başqa şey fikirlər. Heç nə, oturaq dua eləyək. Arzu özünə baxsa qayıdar. Və salam da, oturaq gözləyək görü başımıza nə gəlir də. Hamısı ağılı çıxın. Gəlimə başıma ağıl qoyurlar. Çox bilmişlər.